Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Bərdədə ölümlə nəticələnən yol qəzası olub. Daxili İşlər Nazirliyindən Lentaza verilən xəbərə görə hadisə iyunun 26-sında saat 20 radələrində Bərdə rayonunun Mehdili kənd ərazisində baş verib. Bərvincan kənd sakini Səfərov idarə etdiyi Mercedes markalı avtomobili yolun kənarına aşırıb. Nəticədə sərnişinlərdən Qarayeva hadisə yerində dünyasına dəyişib. Sürücü və digər iki sərnişini xəstəxanada yerləşdiriliblər. Baş İstintaq və Tədqiqat İdarəsi tərəfindən araşdırma aparılır.